Hörmətli izləyicilərimiz, super bir dənə variant. Əlim yandıra çıxıb satışa 4 otaqlıdır. Yəni əlim yandı olanda bunu xüsusi ilə qeyd edirəm ki, tərəs bağ evi axtaranlarsın tam mövsümündə super bir dənə variant çıxartdıq. 4 otaqlıdır. Çıxacaq evimizi incəliyici, bütün detalları qeyd edirəm. Girən kimi batıraqlı qeyd edirəm. Mərkəzi bağ evlərində kanalizasiya sistemi olur. Bax burada mərkəzi kanalizasiya sistemidir. Su 24 saat fasiləsiz sayğac ordadır. Bir dənə göstər. Bir dənə bax, şöyle ayar dolusu var, hörmətli izləyicilər. Süper bax, süper, hər bir şey qaydasında. Burada əl-üzyanı, burada yaşıllıqları, qarın dalısına qədər əkiblər hörmətli izləyicilərimiz. Həyətdə tam etdi. Burada gecədiyiniz güllər əkiblər, qızıl gülləri var, badamı var, tut ağacı var. Bir qardaş deyir ki, hələ burada otururuq, gəl bura. Kölgəsində oturur peşək. Axşam bir de şıqlanma sisteminə baxa bilərik, hamısı qaydasındadır. Axşam özü yanır, nəsə bir aparat qoşurlar, onlar avtomatik yanır. Bax, bura yaşıl, biçin ağacları, ənzil ağacları. Gəl bir də çək yaxından, hörmətli izləyicilərimiz baxsınlar. Yaşıllıq maşallah əladır, hörmətli izləyicilərimiz. Maşallah, əla, əla. Gəlin, burada ərik ağacları, armud ağacları. Maşallah. Bax, bax, bax. Və öncə yetişmir. Hörmətli izləyicilərimiz, əla gəl var, əl yaradı burada, nar yenə var, burada, bir əl yaradı, meşə kimidir maşallah, hörmətli izləyicilərimiz, baxa bilərik, əla deyə, süperdir hörmətli izləyicilərimiz, yaşıllıq, bax, heyv ağacına qədər, burada nə bilim, hər cür ağacı var. Burada dekorativ bitkilər əkiblər. Həyətə söz ola bilməz. Əlavə olaraq nəyi qeyd edirəm? Bir dənə zəhmət olmasa keç oradan. Hörmətli izləyicilərimiz, həyətimizin tam eti tam vurulu baxıra qədər, tam səliqəlidir. Burada da heyvə ağacı var, burada bir şirəsi var, şirə var. Bir dənə də arxa tərəfdə xurma ağacı var. Hörmətli izləyicilərimiz, əsil bağ evidir. Burada bir dənə hovuz var. Qardaş dedi ki, bunu götürəcəm. Yəni, qeyd edirəm, indən bir dolu ki, o hovuz götürəcək. Gəlin, keçək burada. Gəl, xurma lazım. Maşallah, hər ağacdan var. 3 sot yarımın içində əsil bildiyiniz bağ evidir. Bax, manqalı çeşirsən burada. Samovarlı burada. Bax, belə var ya, deyilmək biz izləyicilərimiz. Bu evi əldən qaçırmaq olmaz. Bunu da qoyurlar, Özəyə masa qoyurlar, oturmaq, çay içmək üçün idealdır. Bir də hazır bağ evidir hörmətli izləyicilərimiz. Yenə qeyd edirəm, hazır bağ evi olmağı heç bir pəncərə öz həyətinə baxmır. Yəni, bura sünnilər var. Bir də ki, hörmətli izləyicilər, padvalı da var. Kürsüdür. Yerdən, bax, 1, 2, 3, 4, bir daşda yerdən itib, qardaş edib padvalına girib baxa bilərlər. Evimiz raşotqalarına qədər, bax, dəmir raşotqalarına qədər bağlı, qoyulub. Qazı, suyu, işıq öz qaydasında, sənədi torpağın qubçası, yəni çıxarışıdır, hörmətli izləyicilərimiz, 4 otaqlı evdir. 4 otaqlı, geniş, əlim yanında saxlan evdir. Ayrı maşallah, hansı nedir ki, buz kimidir? Əlavə. Hörmətli izləyicilərimiz, birinci keçirik, bunda sağda bir otaqlar tanış olmamız. Buradan sağdır, otaqlarıq. Sağın işləmələri süperi, kombis də var. Burada daimi yaşamaq olar həmçinin. Bax, radiatoru marşrut keçir yaxınlığından, tekroptik internet xətti, kombisi var, radiatoru var, şıx sistemləri, bax, tavana belə göstər, tavan işləmələri, əla pul qaydasında. Bax, bağ evi kimi, daim ilin, məsələn, 12 ay yaşamaq üçün ən ideal yerdir. Marşrut da 100 metrliyindən keçir. Sarayın hündür ərazisidir. Burada ağzı, qanaca, belə şeylər yoxdur. Bir sözlə, iqidi orda haqqıyım, normal evdə, özü için ki, qardaşımız keçək burada bir dənə böyük dənə sanuz eli var. Oy, maşallah, sanuz elə baxa bilərik, hörmətli izləyicilərimiz. Qardaşdan bir dənə soruşdum, təkcə, təkcə, 12 kvadrat bunun sanuz eli, şoka çıxdırmıyor. Bir dənə burada dedikisi, uşaq qanı, üz üstə bu söz işləmir, uşaq otandı, tavan hündürlüyü, ideal sərgədə yeri poldu, hörmətli izləyicilər. Solda bir dənə otaqdır burada. Burada bir dənə otaqdır, radiyata xətti çəkilib. Bu evdə, bu evdə, qaşırı yandırım deyilsə. İnci lobçıqası yandırım. Hörmətli izləyicilərimiz, bu evdə, gəl keçib tərəfə zəhmət olmasa,
Bu evdə mənim ən çox xoşuma gələn nə oldu? Bu yataq otağından burada indi əşyalar yığılıb var. İndi mən bağlıdım, məsələn desəm. Burada bir dənə hazır sanuzel, hamamın yeri var burada. Yataq otağından. Bu da ev üçün ən gözəl prestijlərdən biridir, bilirsiniz. Onu da qardaş dedi ki, bir dənə kafelin metlağı qalıb. Bütün santexniyi, kanalizasiya sisteminin hamısını çəkmişəm. Su xəttləri də hazırdır. Yüncür var, kafelin metlağı qurmaq lazımdır. Evimiz elə 12-13 ildir var, tikilmiş evdir, oturuşmuş evdir. Yəni, bu Fezbazar tikilən evlərdən deyil, qardaş şəxs özü üçün tikib. Yəni, gəlib baxa bilərsiniz. İcdi öldür haqqını yemək. Yəni, elə bir evdir ki, hörmətli izləyicilərimiz. İndi özünüz də tikisəniz, bəlkə də bundan qat-qat baxan şeylər. Bir dənə yataq otağındadır. Hörmətli izləyicilərimiz, qəşəng. Otaqların tavan hündürlüyünə qədər mənim xoşuma gəldi. Abloylar qəşəng idi. Bitkilər burada məsələn, kondisatorlar, yəqin bu onun üçün bəzilərini dəyişdirdi. Qardaş deyir ki, bəzilərini dəyişdirmişəm, bəziləri qalıb. O da yıxsan onu da eləmirik, 30 manat xərci yoxdur. Tək evimizin elə nüansları olsun. Evimizin damofon sisteminə kimi var, damofon sisteminə kimi var. İndi inşallah keçəcəyik sonuncu dəfə mətbəxlə tanış olmaq. Hörmətli izləyicilərimiz, burada mətbəxdir. Geniş bir dənə mətbəxi var burada, hörmətli. Öz həyətinə baxılırsə, oturduqlarına, hörmətli izləyicilərimiz, mətbəxi super. Yəni, mebel zaten hər bir şeyin qaydasında. Hörmətli izləyicilərimiz, bu ev yenə qeyd edirəm. Yəni, sonra deməyin ki, satıldı, nə oldu və satılır, satışa çıxan kimi. Bu kimi sözlərə deməyin, qarşı edirəm. Yəni, təcili satılır, yəni pul lazımdır qardaşa. Aşağı yuxarı o qiymətdə razılaşma olacaq. Xahiş edirəm, biz də nəzərə alın, biz də makleri, biz çörəyə çıxmışıq, makleri bizim faizimiz də var, onu da nəzərə alın. Xahiş edirəm, real alıcılarımız buyursunlar, zəng edəsinlər, Allah hər bir kəsə, səmimiyyətdən deyirəm, bu gözəl belə, bax, belə qismət edəsin inşallah.